Noyabrın 23-ü və 25-i aralığında Bakıda SPEKA İdarə Etmə Şurasının 18-ci sessiyası çərçivəsində SPEKA-nın dövlət və hökumət başçılarının iştirakı ilə beynəlxalq əhəmiyyətli tədbirlər keçiriləcək. RTV xəbər verir ki, Bakı Şəhər Dövlət Yol Polisi İdarəsinin rəsmi nümayəndəsi polis mayoru Araz Əskərlinin reporta verdiyi məlumata görə tədbir Heydər Əliyev mərkəzində və Bakı Konqres mərkəzində keçiriləcək. Sammitin yerli qonaqları paytaxtın mərkəzi prospektləri və küçələri ilə hərəkət edəcəklər. Sammitin yüksək səviyyədə və təhlükəsiz şəraitdə keçirilməsi üçün bütün hərəkət iştirakçılarından xüsusən də sürücülərdən xahiş edirik ki, şəhər mərkəzinə gedərkən ictimai nəqliyyata üstünlük versinlər və tədbir günlərində imkan daxilində şəxsi avtomobillərdən az istifadə eləsinlər. Qonaqların tədbir yerlərinə rahat və təhlükəsiz hərəkəti və bu prosesin idarə olunması üçün Xocalı prospekti, Yusif Səfərov, Üzeyir Hacıbəyli, Həsənoğlu və Təbriz küçələrindən hərəkət zamanı müvəqqəti məhdudlaşmaları nəzərə almağı xahiş edirik deyə Əskərli vurğulayıb.